9 Mayıs 2023 yılı Aynes kanalının tanınmış simalarından biri olan Sona Rəsulovanın evinden pul uğurlanıb. Oxazın məlumatına göre bu barədə o sosial şəbəkə hesabında yazıb. Aparıcının sözlerine göre anasına qulluq edən xəstə baxıcısı evden pul ve ziynət əşyası uğurlayıb. Ve demeli Sona Rəsulova bildirib ki, demeli pulların evindeki kadın tarafından götürüldüğünü götürülüb və Daxili İşlər Nazirliyinə bu barədə müraciət edib. Ümumilikdə evdən 2400 dollar, 500 manat pul, bir qızıl üzük və bahalı ətir uğurlamışdı. Qadın gedəndən bir neçə gün sonra anamın səhhəti daha da yaxşılaşır. Deməli, o anama nəsə əlavə iynə vurub ki, onun uğurluğuna mane olmasın. Hadisə ilə bağlı Sona Rəsulova bildirir ki, dərhal əməliyyat qrupu yaradılıb və həmin qadın polislər tərəfindən saxlanılıb, dindirilən zaman əvvəlcə hər şeyi inkar edib, daha sonra evdən uğurladığı üzüyü hansısa lombarda satdığını bildirib, üzüyü tapılıb və hazırda cinayət işi başlanılıb. Ümid edirəm ki, uğurladığı pullarımız da tezliklə qayıdar və cinayətkar cəzasını alar. Yeri gəlmişkən Sona Rəsulova bu xanımdır, yəqin ki, yadınızdadır, Aynesdə daha çox uşaq proqramlarının aparıcısı kimi tanınırdı.